Azərbaycanda 2021-ci il üzrə kişilərin və qadınların pensiya yaşı məlum olub. Əmək pensiyaları haqqında qanunun 7-ci maddəsinə əsasən, pensiya yaşına çatmış şəxsin fərdi hesabın sığorta hissəsində qeyd alınmış pensiya kapitalı, əmək pensiyasının minimum məbləğindən az olmayan pensiya təminatına imkan verdikdə sığorta stajından asılı olmayaraq, bu pensiya təminatına imkan vermədikdə isə azı 25 il sığorta stajı olduqda yaşa görə əmək pensiyası hüququ var. 2017-ci il iyulun 1-nə dək yaşa görə əmək pensiyası təyin edilmiş şəxslər istisna olmaqla. Əmək pensiyalar haqqında qanunun 7-ci maddəsində nəzərə tutulmuş kişilərin yaş həddi 2017-ci il iyulun 1-dən başlayaraq 2021-ci il iyulun 1-nə dək, qadınların yaş həddi 2017-ci il iyulun 1-dən başlayaraq 2027-ci il iyulun 1-nə dək hər il 6 ay artırılır. Bununla da Azərbaycanda 1 iyul 2020 30 iyun 2021 tarixində kişilərin pensiya yaşı 65, qadınların pensiya yaşı isə 62 il olacaq. 1 iyul 2021 30 iyun 2022-ci illər tarixində kişilərin pensiya yaşı 65, qadınlar üzrə 62 il 6 ay olacaq.